Hoş gördük sizleri. Mən Nalə Axundova. Bugün sizlerle DİM'in 3 Mart 2024-cü ildə abituriyentler üçün riyaziyyat fənnindən təqdim etdiyi sualların izahlarını paylaşacağım. A variantındakı ilə sualdan başlayaq. Çalışma 1'de x kvadratı üzerine gel, y gel, 4'ün kvadratı beraber 25. Çevresinin apsis oxu ile keçmə nöqtəsinin koordinatlarını tapın. Apsis oxunun üzerinde y 0'dır. Bakın, y'e 0 versək, x kvadratı üzerine gel, 16 beraber 25. X kvadratı beraber 25'ten 16'sını çıxarıq. 9 modulo x 3'dür. Yəni, ya x'imiz 3'dür, ya mənfi 3'dür. Onda belə çıxır ki, koordinat 3, 0, mənfi 3, 0'dır. Belə bir cevabımız C variantındadır. Keçək ikinci suala. Belə bir ifadəni sadələşdirin. Biraz böyüdək ki, daha yaxşı görəsiz. 8'ler ixtisar gedir. A kvadratı A kubu ixtisar gedir. Bir A'ımız B kvadratı B kubu ixtisar gedir. B'imiz qalır. Cevabımız A, B'dir. B variantı. Çalışma 3. 2 kosinus pi bölü 2 çıxı x bərabər 3 dənliyini həll edin. Əvvəlcə çevirmə düsturuna görə pi bölü 2 çıxı x'ı sadələşdirək. Pi bölü 2 də ad dəyişir. Birinci rübə düşdüyünə görə işarə qalır. Sinus x bərabərdir. Kökdə 3 bölü 2 tənliyini həll edirik. X bərabərdir. Mənfi 1 üstü k. Kökdə 3 bölü 2-ni sinus alır. Pi bölü 3 üzərinə gəl. Pi k'da. Belə bir cavabımız D variantında. Cevab D. Çalışma 4. Hündürlüyü 4 cm, orta xatı 13 cm olan trapesiyan sahasını tapın. Ən sadə tapışırıqlardan biri trapesiyan sahası orta xatı ilə hündürlüyü hasilinə bərabərdir. Yəni 4 vurulsun 13. Cevabımız 52 B variantı. Çalışma 5. Kinoteatrda gerilərin sxemini əsasən növbəti alıcının təsadüfə seçdiyi yerin A və B sırasından olması hadisəsinin ehtimalını tapın. İhtimal sözü bura yerləşməyib, yan tərəfdə qalıb. Demək, kinoteatrda gerilərin sxemini əsasən növbəti alıcının və bizə burada verib alınmış yerlər bozdu, alınmamış yerlər ağdı. Gəl birinci baxaq görək. Alınmamış biletlerin sayı nə qədərdir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16-dır, 17-dir, 18-dir, 19-dir, 20-dir, 21-dir, 22-dir, 23-dir, 24-dir, 25-dir. Yəni, alan, bileti alan da gidib almış yerlərdən yer almayacaq. Düzdür, alınmamışların içindən seçəcəyik. 25 bilet qalır və A'dan B'dən sırasından olması ehtimalı 13 dənə yer vardı da A'dan B'də. Baxın, bura kimi saydıq? 13. 25-də 13-dür. Cavabımız D variantı. Çalışma 6. Belə bir tənliyi həll edək. 3 üstü 4 üstə gəl x bərabərdir 3-ün kvadratı. Əsasları eyni olan hədləri bərabərləşdirdikdə əsaslar eynidirsə qüvvətləri bərabərləşdiririk. X bərabərdir mənfi 2 B variantı. Çalışma 7. Bərabərsizliyin neçə natural həlli var? 36-46 intervalında neçə tam ədəd olduğunu belə bir qayda ilə tapırıq. B çıxılsına 46. Çıx 36, 10 cevabımız Y. Çalışma 8. Üç bucaqda A 12'dir, alfa bucağı 30'dur, beta bucağı 60 dərəcədir və bizdən B soruşulur. Düz bucaqlı üç bucaqda 30 dərəcəli bucağın qarşısındakı katet A'dırsa, onda 60'ın qarşısı, digər katetin kökdə 3 mislidir. Yəni cevabımız 12, kök altında 3'dür Y variantı. Çalışma 9. 1 tam 12'de 5 böl, mənfi 6'da 5 üzerine gel. 3'de 2 ifadəsinin qiymətini hesablayın. Evvelce 1 tam 12'de 5'i çeviririk. Düzgün olmayan kəsirə. Yəni 12'de 17'de bölək. Ortak maxırca gelsək 6'da 4. Mötərzən ki, mənfi 6'da 1. Bölməni vurma ilə ifadə etsək vur. Mənfi 1'de 6. İxtisar da aparsaq 6 ilə
12-ni burada bir ikimiz qalır. Mənfi 2 də 10 getdi. Cavabımız mənfi 8 sam. 10-da 5. Yəni Y variantı. Çalışma 10. Taxıl üydüldükdə çəkisinin 90% qədər un alınır. Nə qədər taxıl üytmək lazımdır ki, 1260 kg un alınsın. 90% 1260 olan ədədi araşdırırsınız. 100% nə qədərdir? Və yaxud da faizinə görə ədədi tapırsınız. 1260-ı 100-ə vurub, bölürük 90-a. 90-a ixtisar aparsaq, 14 cavabımız 1400 kg A variantı. Çalışma 11. Müstəvidən 6 desimetr məsafədə olan nöqtədən müstəvi uzunluğu 12 desimetr olan belə bir mail çəkilib. Bizdən soruşulur mali müstəvi ilə əmələ gətirdiyi bucağı. Alfa bucağı qarşıdakı katetin hipotenuza nisbətindən də tapa bilərsiniz. Yəni sinus alfa ilə də işləyə bilərsiniz. Sinus 2-də 1-i 30 dərəcədə alır. Və ya bilirik ki, 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Yəni alfamız 30 dərəcədir. C variantı. Çalışma 12. Radian ölçüsü mənfi 3 pi böl 5 olan bucağın dərəcə ölçüsünü tapın. 180 dərəcə böl pi-yə vursaq, bərabərdir. Pi-lər ixtisar getsin. Mənfi 108 dərəcə A variantı. Çalışma 13. Ayın ədədi silsiləsində belə bir cəm 27 olarsa A5-i tapın. Bu üçlüyün yerinə 3A5 yazırıq. Nəyə görə? A4 ilə A6 2A5-dir. 1A5-imiz də burada. 27 sonunda A5 bərabərdir. 27-ni 3-ə bölürük. Cavabımız 9-dur. Y variantı. Çalışma 14. X kvadrat çıx 6X bərabər 1 olarsa belə bir ifadənin qiymətini tapın. Kökün dərəcələri eyni olduqdan eyni kökün daxilində yazsaq, vurulsun X çıx 2-nin kvadratı, X çıx 4-ün kvadratı var. X çıx 2 üstü 5 bərabər. Kök altında 7 dərəcədə əsasları eyni olan hədlər vurduqda qüvvətlər toplanılır deyə hər ikisinin qüvvəti 7 olur və hər birindən bir X çıx 4 və bir X çıx 2 çıxır. Bunu da sadələşdirsək, X kvadrat çıx 6X üzərinə gəl 8. X kvadrat çıx 6X 1 verilib. Üzərinə 8 gəlsək cavabımız 9-dur. Çalışma 15. Perimetri 156 və daxili bucaqlarının cəmi 1800 olan düzgün çox bucaqlının tərəflərinin uzunluğunu tapın. Düzgün çox bucaqlının perimetri N vur A bərabərdir 156-dır. Daxili bucaqlarının cəmi 180 vur N çıxılsın 2-ni 1800-ə bərabər etsək, N çıxılsın 2 bərabərdir 10, N də bərabərdir 12, 10-da 12 vur A bərabərdir 156, A da bərabərdir. 156-nı 12-yə böldükdə cavabımız 13-dür. Çalışma 16. Belə bir bərabərliyi ödəyən Z kompleks ədədinin üçün onun xəyali hissəsinin qiymətini tapın. Z kvadrat üzərinə gəl 9-u. Z kvadrat çıx 9-u kvadratı yazırıq. Böl Z çıxılsın 3-i bərabər 3 üzərinə gəl 5-i. Sürəti bu cür vuruqlarına ayırsaq. Z üzərinə gəl 3-i, vur Z çıxılsın 3-i, bərabərdir 3 üzərinə gəl 5-i, Z çıxılsın 3 ilə ixtisar gedir, Z üstə gəl 3-i bərabər 3 üzərinə gəl 5-idirsə, Z 3 üzərinə gəl 5-i, çıxılsın 3-i, yəni Z bərabər 3 üzərinə gəl 2-idir. Bizdən kompleks ədədin xəyali hissəsi soruşulur, xəyali hissəsi 2-dir. Cavabımız 2. Çalışma 17-dir. A və B sonlu çoxluqlardır. Olsun, bizim çoxluğumuz kəsişməsi 1 olsun A-dır, biri B-dir. A çıxılsın B bu hissədir. Bura B çıxılsın A-dır. Orta A kəsişmə B-dir. Və ümumi hamısı A birləşmə B-dir. A ilə B-nin kəsişməsinin 4 elementi var. A-dan B-yə çıxdıqda 26 element var. Onda belə çıxır ki, A çoxluğunun, baxın, bu hissədə nə qədər element sayı varsa, bu A çoxluğunun elementlərinin sayının göstəricisidir. 26 üzərinə gəl 4, 30 elementi vardır. Və bizə verilibdir ki, A çoxluğu B-nin 5 qatıdır. Yəni 30, 5 N B-dirsə, onda N B-də bərabərdir. 35-ə bölürük,
6'da ayla beni keçmesinin 4 elementi varsa NB çıxılsın. A'yı araşdırıram. Bu bərabərdir NB. Çıxılsın NA kəsişmə B. Yəni 6 çıxılsın 4. 2-dir. Fərqi 2-dirsə A'nın B'nin birleşmesinin elementlerinin sayı beraber de A çıxılsın B. Üzerine gel N A kesişme B. Üzerine gel N B çıxılsın A'da. Yani 26 üzerine gel 4 üzerine gel 2 cevabımız 32'dir. Çalışma 18. Belə bir ifadənin qiymətini tapmaq üçün əvvəlcə 3-ü 5-in qüvvətinə, 2-də 1-i 64-ün qüvvətinə gətiririk. Yəni LG 125 üzərinə gəl LG kök altında 64. Bu da 8 edir. Cəmi hasilə çevirsək 125 vurulsun. 64-dən də 8 çıxır deyə 8. Bu da LG 1000. 1000-i 10 üstü 3 yazsaq da bərabər deyilə 3 cavabımız 3'dür. Çalışma 19. Ox kəsiyi kvadrat olan silindirin həcmi 54 pi kub santimetr olarsa, onun hündürlüyünü araşdıraq. Tutaq ki, bu olsun bizim silindrimiz. Bunu formalaşdıraq. Silindirin ox kəsiyi kvadratdırsa, onda belə çıxır ki, hündürlük oturacağın diametrinə, yəni 2 yerə bərabərdir. Silindirin həcmi V bərabərdir. Pi R kvadratı vur H'dır, bərabərdir 54 pi. Sağ sol pi'lər ixtisar geçsin. H'ın yerinə 2 yer yazsaq 54. R kubu bərabərdir 27. Hər iki tərəfdən 3 dərəcədən kök alsaq. Cavabımız, radiusumuz 3'dür. Bizdən hündürlük soruşulur. 2 vur 3 bərabərdir 6. Cavab 6'dır. Çalışma 20. Turistler iki məntəqə arasındakı məsafəni hər gün eyni qədər məsafə qət etməklə 18 günə getməli idilər. Onda belə çıxır ki, bir gündə getdikləri yolu x götürsək, cəmi yolun uzunluğu olacaq 18x. Lakin onlar nəzərdə tutulduğundan 2 kilometr çox getdilər. Yəni bu fikirləşdikləri idi, etdikləri nəzərdə tutulandan 2 kilometr çox oldu. X üstə gəl ki və günü 15 günə qət ediblər. Yəni 15 vurulsun. X üzərinə gəl 2 məntəqələr arasındakı məsafəni tapın. Aynən B arasındakı məsafəni araşdıracağıq. 18x-i bərabər eləyirik. 15x üzərinə gəl 30. 15-i vururuq həm x-ə həm də 2-yə. Onda 18x çıx 15x bərabərdir. 30-dursa 3x-imiz 30-dur. X 10'dur. Eğer X 10'dursa 18'e 10'a vururuz. Məntiqeler arasındaki mesafe 180 kilometredir. Çalışma 21. Bir kutunun üzerine 2 kırmızı 4 sarı qovluq koyulmuştur. Qutu ile bu qovluqların birlikte hündürlüğü 68 santimetredir. Kırmızı qovluğun kalınlığı sarı qovluğun kalınlığının 2 mislinden 2 santimetre büyüktür. Gəlin bura kimi bir nə yazacaqsa onu formalaşdıraq. Demək sarılar x-dir. Qırmızı 2x üzərinə gəl 2-dir. Və qutu onların hamısından, hamısı nə qədər edir? 8x üzərinə gəl 4-dən 12 çoxdur. Yəni 8x üzərinə gəl 16-dır. Və bütün qutunun hündürlüyü verilib 68-dir. Qutunun bu qədəri 8x üzərinə gəl 4-dür. Bu isə 8x üzərinə gəl 16-dır. Və ikisi birlikdə 8x üzərinə gəl 16, üzərinə gəl 8x üzərinə gəl 4, bərabərdir 68-dir. 16x bərabərdir 48-dir. X də bərabər 48 böl 16, 3-dür. Bizdən də qutunun qalınlığı, hündürlüyü soruşulur. Daha doğrusu 8-i vururuq 3-ə, üzərinə 16 gəlirik. Cavabımız 40-dır. Qutunun hündürlüyü 40 santimetrede. Cevap 40. Çalışma 22. Fx ve jx cüt, px ve qx tek funksiyalardır. Bunun verilmesinde məqsəd mənfilərlə işleme bacarığınızın formalaşmasıdır.
Yəni bu bilik sizdə formalaşıbmı ki, cüt funksiyada mənfi itir, tək funksiyada mənfi qarşıya çıxır. Yəni f və j cüt funksiya olduğundan f5 3-dür, j 7 8-dir, p və q funksiyaları tək də deyəli p4 3-dür və q2 mənfi qarşısına çıxdığından müsbət 3-dür. Nəyə görə? Burada bir mənfi q2 mənfi 3-dürsə q2-miz olur müsbət 3. Gətirib verilmiş funksiyada yerinə yazırıq. f5 vur j7 üzərinə gəl p mənfi 4-ün gəlin mənfisini elə çıxaraq qarşıya p funksiyası təkdir. p4 bölünsün q2 bu p-dir. Bunu biraz düzəldək. Bu bərabərdir. F5 3-dür, J7 8-dir, çıx P4 3-dür, bölünsün, Q2-miz elə 3-dür. Bu da bərabərdir. 21 bölünsün 3, cavabımız 7-dir. Çalışma 23. A nöqtəsindən çevrəyə düz bucaq əmələ gətirən iki toxunan çəkilmişdir. A nöqtəsini çevrənin mərkəzinə qədər məsafəsi verilib. 3, kök altında 2. O nöqtəsindən əmə perpendikular yendirsək toxunma nöqtəsinə bilir ki, toxunma nöqtəsinə çəkilən radius toxunana perpendikulardır deyə orada bir bərabər yanlı, düz bucaqlı, üç bucaq alınır. Nəyə görə? AMDR-dir. O MDR-dir. Çünki çevrənin mərkəzini toxunanın kəsişmə nöqtəsi ilə birləşdirən düz xətt tən bölən rol oynayır. 45-45 ayrılır. Onda belə çıxır ki, AM və MO radius rol oynayır. Və AO bölünsün, kökdə 2-yə bərabərdir. 3 kökdə 2-ni kökdə 2-yə bölürük, 3-dür. Bizdən çevrənin uzunluğu soruşulur. 2πr-də yerinə yazırıq. 2π vurulsun, 3, cavabımız 6π-dir. Çalışma 24. A və B düz prizmaları oxşar olarsa, A prizmasının hündürlüyünü tapın. Gəlin, ikinci prizmanın həcmindən oturacağının tərəfini tapaq. Çünki prizmanın həcmi S oturacaq vurulsun, haçdır, bərabərdir, 120. S oturacaq tərəf, o tərəfə çəkilmiş hündürlük hasilinin yarısı ilə tapaq. Baxın, bu üç bucağın sahasını tərəf, o tərəfə çəkilmiş hündürlük hasilinin yarısı. Vur, hündürlüyü də 10 verib bizə, bərabərdir 120-dirsə, onda bura B-dir, 6 düşdü. Demək, B vurulsun 10, bərabərdir 120, B-də bərabərdir. 12-dir. B 12-dir. Əgər iki fiqur bir-birinə oxşardırsa, onda oturaq uyğun tərəflər nisbəti elə hündürlüklər nisbətinə bərabərdir. Yəni 6 bölünsün 12 bərabərdir. H bölünsün 10 isə onda H da bərabərdir 5-ə. Cavabımız 5-dir. Və çalışma 25. Sahəsi S2 düsturu ilə verilən düzbucaqlı formasında metal lövhədən, sahəsi S1 düsturu ilə verilən düzbucaqlı formasında hissə kəsildi. Şəkildə verilənlərə əsasən qalan hissənin enini x-da ifadə edin. Buna da bir S3 deyərəm. Demək, S2 bu deyilmi? S1 üzərinə gəl, S3. Yəni, 2x kvadratı üzərinə gəl, 7x üzərinə gəl 3. S1-in yerinə x kvadratı üzərinə gəl, 7x üzərinə gəl 12, S3-in yerinə a vurulsun, x üzərinə gəl 3. Onda a vurulsun, x üstə gəl 3-ü tapsam, 2x kvadratı üzərinə gəl, 7x üzərinə gəl 3-dən çıxıram, x kvadrat çıx, 7x çıx 12-ni. A vurulsun, x üstə gəl 3, bərabər x kvadratı çıx 9, a vurulsun, x üstə gəl 3, bərabər x çıxılsın 3, x üzərinə gəl 3 isə sağ sol x üstə gəl 3-lər ixtisar gedir, geriyə qalır, a bərabərdir, x çıxılsın 3. Bununla da biz sizinlə 3 mart 2024-cü ildə DİM-in abituriyentlər üçün riyaziyyat fənnindən təqdim etdiyi sualların izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər, gələn videolarda görüşərik. Sağ olun.